Elə bildim ki, dəfnə yarpağıdır. Baxdım ki, yox. Hə, hər vaxtınız xeyir. ATV kanalının gözəl tamaşaçıları. Azad Azərbaycandasınız. Beş gəlin başladı. Gözəl hava var. Qızlarımız da yaxşı bir iş görsələr, o da gözəl olar və nəticəsi də lap gözəl olar. Yəni, görən bugün kim yaylıq qazanacaq? Yaylıq demişkən, birazdan biz yola düşürük. Hara? Ateliyəyə. Çünki bugün qızlarımızın ilk işi ateliyədə olacaq. Onlar nəsə tikməlidirlər. İndi bilmirəm, orada mütəxəssis qızlarımıza nə tövsiyə edəcək. Bunu söyləmək hələ ki tezdir. Birazdan hamısını görəcəyik, biləcəyik. Amma bugün bizim çox gözəl bir qonağımız olacaq. Daha doğrusu, biz onun qonağı olacaq. Çox sevdiyim bir insandır, əsil dostdur, doğrudan elədir. Söhbət, hətta deyərdim, tola kralı. Mən onu belə deyirəm. Çünki Rusiyada elə bir insan yoxdur ki, onu sevməsin, onun musiqisini sevməsin. Söhbət, əlbəttə ki, İbrahim Borçalıdan gedir. İbrahim, biz bugün sənin qonağın. Beləliklə də gözləyin, gəlirik. Və qızlarımızın tapşırıqlarını da elə anonslara baxandan sonra biləcəksiniz ki, ard-arda qızlarımız bugün nə iş görür. Hazırıq, hər vaxtınız xeyir, gününüz uğurlu olsun, biz də gedək işimizə başlayaq. Siz də baxın. Beş gəlinin ulduzlu qonağı İbrahim Borçalı. Beş gündür zamandı, qaçma məndən amandı. Qızlara buğlama hazırlamağı öyrətdi. Sabah qaynana yanında başlarıcı olsun da, yemək pişirə bilsinlər də. Onlar samavar qalayıb birinci olmağa çalışdılar. 10 barmaqla gəlmişdi verilişə, 2 barmağa qalıb. Kim qaynananı təcrübləndirdi? Üçümüzün də yeməyini bəyəndi. Həmişə belə pişirin. Birazdan beş gəlində. Bugünkü işimiz uşaq papaqları tikməkdir. Əslində, bu işi heç vaxt etməmişəm. İlk işim olacaq. Hətta tikiş maşınından heç vaxt istifadə eləməmişəm. Və o mənim üçün ilk olacaq. Heç vaxt papaq tikməmişəm. Heç ümumiyyətlə, iynə saplamamışam. Qeyd demirəm tikiş işini. Baxaq görək, necə olacaq. İnşallah ki, bacararım. İlk dəfədir ki, papaq biçəcəyik, papaq tikəcəyik. İnşallah inanıram alınacaq, amma alınmasa da, yəni ilk dəfədən deyirəm ki, mən ola bilsin ki, alınmasın. Çünki bilmədiyim bir iş üçün mən deyə bilmərəm ki, alınacaq. Bir daha salam və biz hardayıq? Biz, deməli, Təbriz küçəsi 84A ünvanında yerləşən Aydın Uniforma Ateliyesində. Ateliyyə getməyə vaxt yoxdur, amma gedəndə adam buradan çıxmaq istəmir. Çünki bura maraqlıdır, burada parçalar olur, burada ölçülər olur, ölçü vahidləri, yaxşı iti qayçılar olur, hansı ki biz evdə onun həsrətini çəkirik, Güllü xanım, elədir? Bəli, bəli. Və məqsədimiz nədir? Bu üç qıza tikiş öyrətmək. Heç olmasa ən xırda işdən başlasınlar. Dünən döşək sırıyırdız, bugün artıq papaq tikəcəksiniz. Bəli, papaq tikəcək qızlarımız. Körpə papağı, artıq burada parçamız da var üstündə, ayı şəkili olan, necə gözəldir. Bəli, uşaqlar ilk dəfədir yəqin ki, tikiş makinasının, maşınının arxasına eləşəcək, eləmi? Sən eləmirsən? Heç mənim yox, iğnə sap eləməmişəm. Heç bu iğnə sapı eləyə bilmirsən, Nuray? Heç vaxt eləməmişsən. Elə isə Gülü xanım. İnşallah yaxşı olar, yaxşı başlayarım. Görün, necə gözəl xanımdır, baxın. Sizə demişdilər ki, Müşərrəf Akaya oxşuyursunuz. Onu eşitmişəm bəli. Eşitmişsiniz. Zəkalatdan sonra eşitmişəm bəli. Məhz ona demişdilər Müşərrəf Akaya. Yox. Çoxlarına. Türkən Şora da deyiblər yəni. Türkən Şoranın gözləri içi belə rəngdə deyil. Çox gözəldir. Emel Sayına oxşuyur. Yəni, görsünüz, bizdə də var belə gözəl xanımlar. Təşəkkürlər. Bax belə. Elə isə... Başlayaq. Başlayaq. Uğurlar qızlar, diqqətlə baxın. Çünki bir dənə kəsimi, əyri nəsə eləsəz, düz alınmayacaq. Yaxşı, Gülü xanım nəsə birləşdirin. Qaçılayaram dırnaqları bizə. Deməli, qızlar, biz bugün uşaq papağı tikəcəyik. Bilmirəm, əvvəllər heç maşında oturmuşsunuz mu, tikmişsinizmi? Yəni, uşaq papağı çox bir sayda bir şeydir. Yəni, mən sizə göstərəcəm, indi izahım verəcəm. Bu papağın arxası, bu da bu hissələridir, baxın.
qurub gedəcəyik. Burada çırt qoymuşuq, birləşdirəcəyik. İndi mən milliyim. Papağın arxa hissəsi. Baxın, biləncəm milliyə bilərik. Mən indi verəcəm, siz də istəsəniz bunu milliyə bilərsiniz. Papağımız, xanımlarımızın birinin papağı. Belə müxtəlif istədiyimiz yerdən, məsəl üçün, şəkili götürüb təbii eləyə bilərsiniz. Sadəcə olaraq parçalarımız çox itkiyə getmədiyi üçün mən buranı istən eləmişəm. Mən buranı istəyirəm. Bu ipidir. Yenə ikinci papağımızı xanımlardan istəyən varmı? Səndə nə alınır? Sən yoxlama zatsan, mən yoxlayırsam. Sən yoxlar, opazın da kvadrat, nə bilim nə. Heç dəxli var, mən dedim ki, kəsməyi sevmirəm və kəsmirəm. Səsin özünə deyəsən, xoş gedir. Mən səsim özümə xoşdur, bəli, özümü sevirəm. Ey Allah, sən babat da. Mən dedim ki, kəsməyi xoşlanmıram, demədim ki, sən mənə yoxlamalıq elə. Sən özün az danış. Özün mənim adımı çəkirsən, özünə danışırsan boş-boş. İşinlə məşğul, git parçavı kəs. Ağlı ol. Kəsirsiniz siz, yoxsa yox? Kəsəcəm, hə, bəli. Buyurun. Siz neçə ildir belə işlə, yəni həvəskarsınız, məşğulsuz? Mən 10 ildir, 10 ildən çox olar müsahədəyəm. 10 ildir, ha. Bəli, hal-hazırda öz işimlə məşğulam, 1 il olar. Nə gözəl. Bu da bir dənə. Yəni sevərək də bu işi görmək. Bəli, mən özüm musiqi müəlliməm, onca bunu sevirəm. Musiqi müəlliməsiniz. Bəli. Ay, nə gözəl. İndi bir dənə yığırsın zəhmət. Xanımla bir dənə zəhmət olmasa bura gəlin. Onları qıra bilərsiniz. Baxın, papaqların önünü. Xanımlar, indi əyləşin maşına. İstəyirsiniz, mən bir dənə göstərdim sizin üçün. Bir dənə zəhmət olmasa xanım, mən buranı göstərdim. Siz zəhmət olmasa durun yaxşıdır. Çox güman ki, maşında tikmədiyiniz üçün əllərinizi qoruyun. Bizim xanımlar burada uşaq papaqları tikirlər, yaxşı eləyirlər. Tək elə özlərinə də qismət olsun. Gülü xanım, iş prosesi necə gedir? İndi çox yaxşı gedir, xanımlar tikiblər. Baxım, elə necə tikiblər? Bəli, tikiblər sadəcə olaraq. İndi avirloka verəcəyik, toxuyacaq. Bu, bunun tərsüzüdür. Gülü xanım, mənim yadımdadır ki, həmişə tikişlər elə bəli, bu tərəfdə qalırdı. Bəli, çöldə ki, uşağın başını incitməsin. İndi bu yazıq uşaq buna nə tər taxsın ki, içində bütün hamısı bunlar onun başına əzəcək. Xanımlarımız, bəli, haqlısınız. Xanımlarımız bir ilk dəfə olduğu üçün biraz, yəni, tələsik olur. Biz uşağın qulağına pıçıldayarıq ki, bəli, hər saxa çək papağı sənə. Belə də olar, elə mi? Bəli, ola bilər. Hə, qısa necə idi proses? Maraqlı? Xanımlarımız özləri kəsiblər, yəni, baxın, doğumanı xanıma göstərir. Əslində, orta məktəblərdə, o vaxt biz oxuyanda, əmək dərslərində, bax, bu cür bizim, belə deyək də, yerimiz olurdu. Həm biş-diş öyrənirdik ayrıca mətbəxtə, həm də tikiş. Heç vaxt həvəsim olmuyub əslində. Amma məcbur idi. Dərs idi, önlük tikirdik, nə bilim, gecə köynəyik tikmişdik. Bəli, o vaxtlar əmək dərslərində keçirdilər, otururduq. Bax, belə maşında onu hissə-hissə öyrənirdik. İndi keçək iplərini vura bilərik maşının üçün.
Qızlarımız artıq işi yekunlaşdırdı. Papaqlarımız hazır. Hər bir evdən qoy körpə səsi gəlsin. Gülxan, bu papaqları aldım, elə bildim ki, bu dəqiqə o körpə uşağın bir ətri olur. Elə bir hiss etdim ki, bu dəqiqə onu belə... Elə bil, onun ətri gəldi mənə. Körpə çox güzəldir. Bütün subaylarımıza inşallah. Amin, amin, amin qızlar. İlk işiniz idi. İndi baxıram ki, amma fərqli işlərdə, hə Gülxan? Bəli, qızlarımız ilk dəfə maşında oturduqları üçün yenə də pis demək olmaz, ilk dəfəm üçün yəni. Çünki bəzi, hə, əlbəttə ilk dəfə, çünki mən də bu dəqiqə oturdum, heç bunu dikə bilmərəm. Yaxşı dələ qızlar bacarıb, biraz əyri-üyrülüklər var. İndi Gülxanım bir-bir baxacaq, qızlarımıza desin, daha çox kimin işi bəyənilir, kim daha yaxşı idi, kim daha götürmə qabiliyyəti gözəl idi, kim daha səliqəli idi. Hər üçü demək olar ki, yaxşı işlədilər, amma nəzirin işinə bir dənə siz də baxsanız, məncə daha səliqəli çıxıb, incə çıxıb kantları. Yəni, amma demək olar ki, hər üçü üçün pis deyil, ilk dəfəm üçün pis deyil. Amma ən yaxşı nəzirində alınır. Nəzirində daha gözəl alınır, yəqin onu siz də baxa bilərsiniz. Əslində, mənə çox çətin gəldi ki, mən bunu edə bilmərəm. Çünki heç vaxt eləməmişdim, ilk işim idi. Amma yaxşı alındı, hətta xanım da bəyəndi. Sizə təşəkkür edirik ki, gözəl vaxtınızı bizim üçün ayırdınız. Biz bugün Təbriz küçəsi 84A ünvanında yerləşən Aydın Uniforma ateliyesində idik. Uniforma doğrudan bura daxil olan kimi, deyək ki, baxırsan ki, mən əvvəlcə gördüm ki, burada gözəl belə libaslar, belə gecə paltarları görəcəm nəsə, amma doğrudan da sırf uniforma, yəni söhbət ən çox da deyəsə, həkim yoxdur burada? Bütün sahələr üçün ikidir, amma aşbazlarımız üçün daha özəl. Daha çox, daha özəldir. Artıq biz papağı tikdik, yekunlaşdırdıq. Məncə, məndə normal alınıbdır. Nəzirində həqiqətən qəşəng alınmışdı, yəni çox səliqəli idi. Əslində, proses çox maraqlı keçdi, çünki bizim Gülü xanım, yəni dərzimiz çox bizə, deyərdim ki, incəlikləri öyrətdi. Hətta orada elə bir nüans var idi ki, biz onu kəsəndə, biçəndə hətta, yəni hətta az qala əlimizdən tutsun, bizə başa salsın ki, yəni bu belə olmalıdır, belə olmalıdır. Və tikiş zamanı həqiqətən də, yəni öz ən azından birinci dəfə işimdən razı qaldım. Çünki mənə gəlir ki, heç alındırmayacam, amma azdan çoxdan ən azından üçümüzdə alındırdıq. Özümə isə uğurlar. Bir sözlə, əziz aşbazlarımız, maşallah, indi bütün telekanallarda mətbəx verilişləri olur, aşbazlarımız görünür. Bu çox gözəldir, həmçinin də bizim də verilişdə hər bir aşbaza bir böyük hörmətlə vaxt ayırırıq, gəlir qızlarımıza nəsə öyrədir. Onların da üzərində uniforma görəndə bu da gözəllikdir, bu da özəllikdir. Elə isə ən yaxşısını məhz burada sifariş verə bilərsiniz. Təbriz küçəsi 84A ünvanında yerləşən Aydın Uniforma ateliyesində. Gülü xanım, çox sağ olun. Beləliklə, 5 gəlin burada işini yekunlaşdırdı. Bundan sonra nə olacaq? Və bugün kim yaylıq qazanacaq? Əslində, bilirsiniz ki, bugün cümə günü, yəni artıq bir qızımız yarışı tərk etməliydi. Dünən Alena getdiyindən yarışımız, bax, 3 qızla Nuray, Nəzrin və Saadətlə davam edəcək növbəti həftə yarım final. Məhz bugün artıq yarım finaldayıq biz, amma yarım final qızlar o demək deyil, rahat olduz, Alena getdi. Elmira xanımdır, bir də gördünüz ki, əsəbləşdi. Və salam, kimisə yola saldı. Hər şey ola bilər. 5 gəlin deyə bura. Baxın. Heç eləmədiyim bir şeydir. Samovar heç vaxt qaynatmamışam. Yəni, mənim üçün çox maraqlıdır. Həmişə samovar qaynadanda, yəni evdəkilər, mən qaçıb gizlənirəm harasa ki, mənə deməsinlər. Taxtanı gətir, kömür gətir. Həmişə yəni uzaq olmuşam. Bugün isə özüm qaynadacam samovanı. Biraz maraqlıdır, görək necə eləyəcəm. Və həyəcanlıyam samovar qaynadacağıma görə. Bugün ilk dəfə idi ki, samovar görürəm. İnanmıram ki, bacarım və yaxud bacarmıyım. Düz iki sual arasında qalmışam. Ən az o birisi qızlara baxanda biraz da olsa təcrübəm var deyə düşünürəm. Çünki kebab pişirə bilirəm, kömür eləyə bilirəm. Amma samovarda da özümü inşallah yoxlayacam və inşallah ki, alınacaq. Mən heç vaxt qaynatmamışam, nə yalan deyim. Və heç samovara əlimi vurmamışdım, amma ailədə edirdilər, sadəcə baxırdım, amma bu mənim üçün bugün ilk olacaq. Ümid edirəm, edərəm, heç çətin görmür, amma məncə başaracaq.
Biz bugün samavarı alışdırmağa çalışacağıq. Üç qızımızı verilən tapşırıq budur. C zorunda yarış davam edir və beləliklə də kim tez samavarı qaynada bilər? Samavar qaynatmışsan, balı? Yox. Sən? Yox. Nuray? Heç vaxt. Heç vaxt. Deməli, üç qızımız bu işi də burada, beş gəlində öyrənmiş olacaqlar. Dəminiz orada, çay içində var. Nə edirsiniz? Məqsəd nədir? Tez bunu alışdırmaq, qaynatmaq, qəşək bir çay dəmləyib mənə təqdim etmək. Nuş olsun. Görəyəndə elə nuş olacaq, ya yox. Elə isə qızlar, burada vaxt nədir? Sizin tez-tez iş görüb, İşi birinci yekunlaşdırmağınız. Amma ondan bir dənə deyim, Mətan xanım, hansımız gözləməliyiz? Onu elə hamınız eləyicisə, onu elə atan kimi o dəqiqə qaynamır ki, dayan. Aratırsın, start vermişik, yox. Elə isə başlıya. Çay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. İç pislik üfləyə, üfləyə. Süfrəmizə çay gəlsin çay. Çayın dadı gözəl, özü adı gözəl. Heç gələndə qapıda, ona şirin çay verir. Yansan sevgili adına, xoşbəxtliyə hayrə. Ona şirin çay verir. Yazdı, yaydı, payız, qışdı, fərqi yox, fərqi yox. Günümdə heç çay. Demirdim ki, Nəzrin birinci qaynadacaq, artıq dəm, dəm, dəm olmuşam, ay gözəl. Mən çayı dəm, dəm qoymuşam, ay gözəl. Dəm, dəm, dəm olmuşam. Səndə qaynamaqla deyil ki, biz dedik ki, get, gətir onu. Armudu istəkanda çay, ürəyimiz yananda çay. Dadlısan, dadlısan, çay, çay, çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Qızların yerini özüm oxudum, özüm oynadım. Heç nə. İndi çayı süzək. Əslində, mən çox tünd çay sevmirəm. Qaynama, qaynama. Kimin ağrıyır canı? Bol çay içsin, Mərcanı. Min bir dərdin dərman. Bundan sonra onlar qaynasa da nə, qaynamasa da nə. Amma işi bitirən bizim iki barmaq Nəzrin oldu. Çünki iki barmağı qalıb. 10 barmaqla gəlmişdi verilişə. İki barmağı qalıb. 7-sini çünki zədəliyib. Nuşucam. Başardım, edə bildim. Heç mənim üçün elə çox çətin olmadı əslində, ilk başlanğıcı yaxşı gətirdim, amma digər qızlar da alınmadı, çünki onlar kömürü götürəndə sönmüş formada qoydular içəri, amma onu əvvəlcə üfləyərək onu ən əsasından qızdıra bilərdilər ki, atsın içində alovlansın. Onu edə bilmədilər, hətta özüm də getdim onlara kömək etməyə çalışdım, edə bilmirdilər və stop deyiləndən sonra onlarınki ücəyə qaynamağa başlayırdı və bunlar da sayılmırdı. Amma nə də olmasa, hər üçümüzdə əziyyət çəkdik və mən başardım. Killəşdiyim başıma gəldi, yəni ən birinci Nəzrin bacardı. Mən həqiqətən heç vaxt samovar qaynatmadığıma görə, yəni bilmirdim nəyi necə eləyim və bacarmadım. Bacarmadım deyəndə, yəni birinci bacarmadım, amma yəni Nəzrindən sonra ikinci təbii ki, mənim çayım qaynadı. Amma çox çətinliklə, əziyyətlə nə edirdim, alışdıra bilmirdim. Dedim axı, ola bilsin alındı, ola bilsin alınmadı. Amma ki, alınmadı sözü yoxdur, çünki samavar qaynadı. Düzü, biraz gec qaynadı, ikinci qaynasa da. Amma ki, Səadətdə də qaynadı, Nurayda da qaynadı. Və ən əsası, Nəzrin bizə çay dəmləmişdi o qaynatdığı samavarla. Həqiqətən də Nəzrin, çox sağ ol.
açıq havada mətbəx qurmaq özü bir zövqdür. Çünki oksigendir. Mütləq biz burada şam ağacının bizə ötürdüyü o oksigeni. Qızlar, bir İbrahimlə birgə bir nəfəs alaq. Can. Doğrudan gözəldir. İbrahim yanımızdadır. Lap gözəldir. Biz Çobanzadə 5 ünvanında yerləşən xan qızındayıq. Bəh, bəh, bəh. Bəli, dostlarımın yeridir, elə dedim, açıq havada elə. İbrahimin dostları bizim dostlarımızdır. Bugün mətbəximizin qonağı və biz də İbrahimin qonağıyıq. Gözəl dost, gözəl ifaçı, gözəl müğənni, bəstəkar, yazar. Hamısı bir yerdə. Amma əsas bilsiniz, mən bir şey deyirəm, insan dahi də ola bilər. Amma insan olmalıdır. İbrahim Borçalı. Biz bugün İbrahim Borçalının qonağı. Bir alqış və yaxınlar İbrahimi. Hoş gelmişsiniz. Sənin həyatın mənimdir. Mənim həyatım sənindir. Dəli. İbrahim Borçalı. İbrahim, Borçalıda nə vaxt olmuşsan? Valla düzünü deyim, bir 20 gün bundan 20 gün bundan öncə. Rusiya getməmiş, həmişə gedirəm birinci ora, oradan uçuram, anamı görürəm. Ay canım. Ocaq böyüdüyüm. Ay, ananın adı nədir? Nərgiz, Nərgiz anama salam. Ay, nə gözəldir. Bir Nərgiz mahnısı oxudu ana üçün. Niyə məndən küsmüsən Nərgizim? Əlini məndən üzmüsən Nərgizim? Can. Söz verirəm, bir həftəyə gələcəm. Məni də gözləyəcək. Nərgiz anamı buradan öpürəm əllərindən. 84 yaşı var. Ay, maşallah. 85 ilini keçirdəcəm. İnşallah aparacaqsınız. Mən özüm. Özüməm, özüm. Ay, anamın əllərindən öpürəm. 12 uşaq böyüktü. 12 uşaq. Bəli, qızıl ordeni. Makirayına, qəhrəman ana. Qəhrəman ana, Nərgiz ana. Ay, necə onda sözlər var. Artıq az qalıb kötücəsini. Bir dəqiqə, biz gələk çəkək də o ananı. Bizə elə bax, bizim beşgəlinə, bax, belə kadrlar lazımdır. Neçə bacı, neçə qardaş, ay İbrahim? 9 bacı, Məxanaxan, 9 bacı, 3 qardaş. Ay, maşallah, ən kiçiksən olarsan. Son 5 işdən, son model. İbrahim bugün bizim qızlara öz mətbəxini paylaşacaq, öyrədəcək. Mən bilirəm ki, İbrahim maşallah, formada da həmişə, amma yeməyi də ki... Yeməyindən də qalmırsan. Nələr dəvə deyir ki, ay, mətən, gedə xingəl yəkin. Deyirəm, mən xingəl iki dən yesəm, o dəqiqə kökələcəm. Hara yeyim mən o xingəli? Yox, sən xingəl deyəndə o da bir görüşmə simvolu. Bəli. Xingəl yək, fərq yoxdur, onu yək, ikisini yək. Bizim İbrahimlə parolumuz belədir. Xingəl, xingəl. Xingəl. Mən də deyirəm, sən get, mən gəl. Belə, İbrahim, bugün nə hazırlayacaqsan? Mən belə başa düşdüm ki, dedim, buğlama eləyəcəm. Valla elə ətlə bu, bəli, mən elə yeməyi xoşlayıram. Mən bu kebablardan zaddan uzaq. Həm də kökətmir, bunlar. Kökətmir, yeri gələndə yağsız meyvələrin öz suyu çirəsindən bişən şeylərdir buğda. Ay, sağ ol. Qızlar, əllərimiz təmizdir, yümüşsüz. Yuyulub. Mən indi bax, sizə öyrədəcəm qazanda o ətləri qoyaq, o biber. Daha badımcan, pomidor, göy-göyərtə. Badımcan, elə niyə dedin badımcan? Sən məsələn, badımcan. Elə dedin. Badımcan. Badırcan. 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 Verilişimizin baş sponsoru Patron Günəbaxan Tumlarıdır. Salamlayıram bütün tərtəri buradan və başlayaq qızlar, başlayaq. Bax, gəlin qızlar, uzun olan ətləri kəsək. Bax, uzun olan ətləri belə kəsək, onları da qazanın dibinə. Yerləşdirəcəyik. Belə-belə kəsək də. Baxın, İbrahim necə eləyirsə, sən də başla qızım. Qoy qabaq var. Ay İbrahim, mətbəxdə bilirəm ki, özün də hərdən nəsə ürəyin istəyəndə keçirsən mətbəxə. Ən çox sevdiyin yemək hansıdır? Valla, ən çox sevdiyim yemək demək olar ki, pomidor, yumurta, içində də biber, zadə əlimə gələni qatıram, köbələk. Ay, nə gözəl. Pomidor yumurta demişkən, elə pomidoru alınca, soyunca, bilmirsən, içi nə cür çıxacaq. Mən məsləhət görərdim, elə bizim tarlanın qəşək o, soyulmuş pomidorlarından istifadə edin, mütləq. Aha. İbrahim, iş görə-görə elə mənim suallarımı da cavablandıracağım. Ailədə bu möhkəmliyi, dostluğu qorumaq üçün hər iki tərəf nəyə nail olmalıdır? Qadın da, kişi də ki, o ailə möhkəm olsun. Bir-birini anlamalısan, boş-boş sözlərə görə, nə bilim, dalaş, dava elə,
uşaq böyüyür ailədə. Aha. Nə bilim onları baxsınlar, sən də yekə adam dalaş nə üstündə. Heç nə. Ona görə boş-boş şeylərə görə məncə ailəyə söz-söhbət lazımdır. Ailənin krişası damı kişi olur. Aha. Dirəyə qadın olmalıdır. O ailəni yaxşı dedi. Bax, deməli qızlar qulağınıza sırğı eləyin. Ailənin damı şiferi. Kişi olmalıdır, dirəyi də qadın olmalıdır. Görürsən adam. 5 günlük zamandı. Qaçma məndən amandı. 5 günlük zamandı. Qaçma məndən amandı. Məni sevsən qadanalaram. Həmişə əli sənin olaram. Yaxşı. Bax məni sevsən qadanalaram. İstəsən lav sənin olaram. Bax, Rusiyada toylarda tez-tez olursan, deyərdim ki, elə əksər toyları sən idarə edirsən. Fikir vermişəm, tək həmişə toy olsun, başından tökülsün, ruzun, bərəkətin, toylar da çox olsun. Ümumiyyətlə, orada yaşayan azərbaycanlılar, bax, ən çox toylarda nəyi sifariş verirlər ki, onların zövqünə uyğun mahnılar zövq, yazırsam? Zövq, bilirsən, o Rusiyada yaşayıb, bəzi adam deyir, gedib Rusiya toylarında başlayır, Rusun şanson mahnılarını oxuyur. Yox, o bizim mahnılardan acıdır. Mən toy başlayanda bir saat onlara bizim köhnə mahnılarımızdan, Rəşid Beyputovdan, Akif İslamzadədən, məsələn, kimlər gəldi? Ya nə bilim, ala gözlüm. Bunlar oxunur. O bir saat, sonra başlayır oynamaq. O daha bu çakada çıkıdı sonra başlayır. Pop janrı estrada mahnı öz saatı var. O saat 11-də onda bunlar diskoteka çıxırlar. Yəni bütün toyu idarə edirsən, eləmi? Ay maşallah. Çətindir. Deməli nə edirik? Bax bu cür ətimizi paylaşdırdıq 4 qazana. Soğanı indi soyuruq. İndi necə doğranacaq? Onu da İbrahim bizə göstərəcək. Asan yeməkdir, bu çox asan yeməkdir. İndi tərəvəzlərdən də İbrahim istifadə edəcək. Göyərtidən hansı gedir ona? Şüyütlə, yəqin ki, Cəfəri, hə? Bəli. Sizə istəyirik bir sual verə. Deyirlər ki, ən çox yəni ki, mətbəxtə kişilərin bişirdiyi yeməkdə daha çox duz olur da, yəni əllərində. Mənə çox maraqlıdır. Mətbəxtə yemək siz hazırlayırsınız, yoxsa xanımınız? Yox, xanımım hazırlayır, amma düzünü desəm, çox vaxt xanımım, mən tez qalxanı, gecə gec də yatsam, saat 3-də də yatsam, mən saat 9-da oyanıram. Xanımım da biraz başında ağır var deyə, oyatmıram yemək səhər, kahvaltını özüm hazırlayıram, çox vaxt. Bir də görürsən, hazırladım, getdim, mən yeyib gedirəm, qalxıq deyir ki, sağ ol, aşkım, sağ ol, yemək pişirmişsə. Nə gözəl, nə gözəl. Sonluğa gəlib çatdıq. Qızlar, baxın necə İbrahim bol eləyir. Göyərtək onu doğrudan dada gətirir. Cəfəri xüsusi dada gətirir. Şüklə yəni, bir yerdə. Örtülməlidir üstü. Buna yenə də bir şey. Deyir, örtülü bazar. Seydanı pozar. Qızlar yaman sənə sol ateşlə tutmuşlar. Nə deyildi? Gənc qızlardı. Başa salıram ki, ailə quranda dava eləməyin. Nişanlı qalmadan öncə, evlənmədən öncə bir görün, çıxın, gəzin, xasiyyəsiz durumu. Neçə il qaldın nişanlı? Mən 2 il. İki il çox deyil. Yox, niyə? Biz görməliyik bir xasiyyət tutur-tutmaz. Bəlkə bir-birimizi gördük, sevdik. Görüş filmində deyirik, sanki lab ona döndü. Qoy bir tanış ola, bəlkə elə bir-birimizi sevdik, adaqlandıq. Bravi! Deməli, nə eləyəcəyik? Qəşəkcə, yağ əlavə edəcəyik buna. Yox, yağ demək olar ki, azca. Azca? Azca. O da ki, yəqin ki, kərə yağ olar da. Bəli, ondan istifadə edir, kərə yağ olar da. Gətir, bura. Gətir, tökək istifadə edir. Gətir, başlayaq, tökək də, day. Qoy, bura. Aha. Belə, nə edirik?
Hər şey hazır. Eləmi? Çox duz tökmüsən yoxsa? Az-az tökmüsən. Suyu çıxanda mütləq dadına baxın. Qapağı bağlayırıq, qazanı aparırıq, qoyuruq hara? Ora. İndi ora haradır, görəcəksiniz. Baxın, beş gəlindəsiniz. Bugün biz həm İbrahim Borçalının qonağıyıq, həm Xan qızının qonağıyıq. Çobanzadə 5 ünvanında yerləşir. Burada Şadlıq Sarayı da var. Burada ayrıca bir istirahət məkanıdır. Oturduğumuz bağdır. Çox gözəldir. Bağlı bağçalı. Adam özünü belə xan qızı kimi hiss etdi. Heç getmək istəmir adam. O qədər gözəldir. Yaşıllıq çox, təbiəti gözəl. Yeməyimiz ondan da gözəl. Qonağımız isə hamısından gözəl. Evin yaraşığı qonaqdır. İbrahimin resepti ilə buğlama hazırladıq. Dadına, tamına. İbrahim, sən özün də baxacaqsın, Elmira xanım da baxacaq. Çünki qızların bişirdiyi yeməyə sən də qiymət verəcəksin. Amma istəyirəm bir Elmira xanımla İbrahim bir yaxşı-yaxşı görüşsünlər. Elmira xanım bizim əzizimizdir. Mən mi sənə deyim ki, xoş gəlibsin? Yoxsa sən mi mənə deyəsən? İkimiz də xoş gəlmişik, ikimiz də xoş gəlmişik. Xoş gəlmişsiniz bizim mətbəxə. Biz sizi çox istəyirik, sizi həmişə dinləyirik. Sizin dinləyicilərinizik biz. Çox sağ ol, Allah razı olsun. Şəxsən mən sizi çox bəyənirəm. Sağ ol, qadan alaram. Çox dinləyirəm sizi. İndi görək sizin göstərişinizlə bu qızlar nə iş görür? Valla, mən özüm bu yeməyi xoşlayıram. Özdə hər bir qonaqlığa gedəndə də həmişə mənim zəqazım odur ki, bax, belə bir şey, bir şey verəm, sifariş verəm. İndi qızlarımız icarib siz də deyim. Hətta indi görək də, siz deyə bilərsiniz, göstərə bilərsiniz, amma onlar nə pişiriblər, onu bilmirik. Olsun. Baxaq. Başlayaq, Nəzrin. İbrahimin pişirdiyini baxırsınız dadına, İlmə xanım. Ehtiyac var. Elə istəyirəm, ehtiyac olmasın. İbrahimə yaylıq verməyəcək yaxın. Mən həmçə az eləyirəm, stop deyirəm, az olacaq mənimki. Əla. Əlinizə sağlıq. Sağ olun. İlmə xanım, necə idi? Yaxşı idi. Qızlar, yaxşı idi yeməyiniz. Xoşuma gəldi. Yəni, elə bir qüsurumuz yox idi də, hamınız da yaxşı idi. Dadı, duzu yerində idi. Nə gözəl. Oo, İbrahim çox sağ olur. Çox sağ olun. Çünki İlmira xanım ilk dəfə belə topdan pərakəndə olmur, biz bəyənək. Mən bu gənc qızlara onu tövsiyə edəm, sabah qaynana yanında başlar ucu olsun da, yemək pişirə bilsinlər də. Bir ailəyə düşəcək hərəsi gəlir. Bax, indi bax, Zöhrəni burdan salamlayıram. Zöhrə bizim canımız, gözümüzdür. İbrahimin həyat yoldaşıdır. Bax, Nərgiz xala, Zöhrənin bişirdiyi yeməkləri bəyəndi, yoxsa dedi, bu nə idi, az nə bişirmizər? Valla, Nərgiz xala elə demək olar, öz qızlarından onu ayırmır. Ayırmır. Nə olsa, onunla məsləhətləşir. Və bizim ailədə də, İlmira xanım, hansı nəsə söz-söhbətlər olur, yüngül qadınlar arasında. Mənim yoldaşım, kiçik yol mənə baxmayaraq, o mənim tərəfindən olan problemləri özəlir. Sədir evdə odur. Mənə çatmadan. Sədir odur da evdə. Elə yaxşıdır da. Yəni o evdə özünü gəlin kimi hiss eləmir, evin qızı. Ağlı qadındır, ona görə də ondan hesablaşa bilirlər. Yəni evdə belədir ki, qadın, qız ağlı olanda, İstər-istəməz hamı ondan hesablaşır. Bəli, bəli. Baxmaz ki, evin kiçiyidir. O, bu dəxli yoxdur, yaşır. Təşəkkür edirəm İbrahim sənə. Biz Çobanzadə 5 ünvanında yerləşən Xan qızındayıq. Xan qızı bura bağıdır. Deməli, o tərəfdə Şadlıq Sarayıdır. Çox bəyəndik və o qədər bəyəndik ki,
fikirləşdik ki, ikinci tapşırığı, üçüncü daha doğrusu tapşırığı da biraz əvvəl qızlar oteliyə getdilər, orada uşaq papağı tikdilər. Gəldik bura, indi istəyirik burada bir daha iş belə də təşkil eləyə, birdən də iş görək nə olur qızlarımıza. Siz isə birazdan görəcəksiniz. Verilişimizə baş sponsora Patron Günə Baxan Tumlardır. Deyirəm ki, sənə istəyirəm bir qutu belə patron tumları hədiyim belə. Bu nə yaxşı. Zöhrə deyir, Zöhrə sevir ki, deyir. Elə isə axşam oturarsınız Zöhrə ilə. Qəşəy ona belə şeirlərdən, mahnılardan, qadan alaram mahnısı necə idi? Qadan alaram mahnısı necə idi? Bir dənə de, 5 günlük dünyada nə oldu? 5 günlük zamandı, qaçma məndən amandı. Məni sevsən qadan alaram. Ay Zöhrə, qadan alaram. Çox sağ ol, ay İbrahim, sağ ol, çox sağ ol canım, çox sağ ol. Gözüm. Çox sağ ol. Bizə çox xoş oldu İbrahimlə. İndi birazdan biləcəksiniz ki, qızlarımız kimin yeməyini daha çox bəyəndilər. Elmirə xanım dedi, üçünüzdə də yaxşıdır. Görək, qızlar da o fikirdədilər ya yox, yoxsa qırğın düşəcək burada. Alena, yerin görünür, Alena. Biz əslində digər yeməklərdən çox etmişdik, amma buğlamanı heç vaxt etməmişdik. Hətta mən buğlamanı kartofla zətlə fikirləşirdim, amma bu tamam başqa yemək idi. Badincanlı, pomidorlu. Amma maraqlı yemək idi. Buğlamanın növləri çox olur, müxtəlif çox olur. Kimisi sarımsaqdan istifadə edir, kimisi badincanın doğranışında, kartoşkanın doğranışında. Amma həqiqətən də bu tam fərqli idi. Hətta deyərdim, içərisində olan göyərtilərə ona bir ədviyyat kimi daxil oldu. Şəxsən çox bəyəndim. Dadı eynidir. Niyə belə oldu ki? Ya birində ən azı çox biraz duzdu, biraz nə bilim, hamısının tərkibi eyni oldu. Amma mən fikir verdim, məsəl üçün doğranışda biraz fərqimiz var idi də nəzirinlə. Badımcanların doğranmasında, amma ki dadı eynidir, hamısı eyni çıxıb. Yəni mən bəyəndim, hamısını. Buğlamanın hazırlanması elə olmur nəzirin. Badımcanı çox o qədər kobud dərəcəsində doğramışdın ki, hətta deyərdim ki, yəni mən onu qəbul eləmirəm. Amma düzdür, dadı, duzu hamısı yerində idi, biraz da quruluq var idi. Amma nəzirində həqiqətən dadı, duzu yerində idi. Qaldı səadətə. Səadət deyir ki, qızlarda yeməklərində fərq var, sonra deyir ki, fərq yoxdur qətiyyən. Demək istəyirəm ki, Səadət, həqiqətən də sənin tutduğun niyyətin, arzun var idi ya ki, Nuray da duzda alınsın, nəzirində istiyotda alınsın. Çox təəssüflər olsun ki, hamımızda eyni dərəcədə alındı. Və bütün bunları nəzərə alaraq qızlara verəcəyim xal. Nəzirində elə bil, ətində yağ biraz çoxdur. Səndə duzu biraz az gəldi. Ay, başa düşdüm. Ətində yağ çoxdur deyəndə bu yağın içində bir şeydir. Ətinin yağını sıxıb qoyardım, gör, ətsiz yağını sıxıb. Bulaşsan, bir dəqiqə. Əti, yəni, yağı biraz çox gördün, yəni ətinə elə bir yağ çox yapışıb. Bir də elə bir qazandı bir yağ yapışıb, yanı belə bir, belə tam, elə bir tam gəldi, hə? Yaxşıdır, hə? Elə bir tam cist elədin. Demək olar ki, bütün yeməklər üçümüzdə də hamımız da eyni idi. Sadəcə bəzi fərqlər ola bilərdi, amma belə toplam götürsək, hamısı eyni idi. Və buna görə də qızları qiymətləndirəcəm. Nuray yeməyini mən biraz duzsuz gördüm, yəni ağız dadıma biraz duzsuz idi. Nəzirinin yeməyi isə biraz yanıq tam gəlirdi. Ona baxmayaraq qızlar əziyyət çəkib, ona uyğun da xalımı verəcəm. Biz belə qərara gəldik ki, elə yaylığı da xanlara layiq elə xan qızında, hə, İlmirə xanım? Açıq havada, gözəl səma görünür. Görün, nə gözəldir. Elə gəlmişkən, burada da yaylıq mərasimimizi düzənləyək. Çox sağ olsun İbrahim, təşəkkür edirəm bir daha İbrahim Borçalıya. Bizə bu cür şərait yaratdı və biz üçüncü tapşırığımızı da elə burada elədik. Yəni, qızlar samavar, kim tez samavar qaynadıb çay dəmləyəcək? Bu gün nəzrin qoçaq olub. Digər işlərində də, indi İlmirə xanım da onu qeyd edəcək. Sözü verək İlmirə xanıma, siz də baxın, çünki bugün fərqli bir məkandayıq. Buyurun əzizim. Çox sağ olun Mətanət xanım. Bugün tikiş tikdiniz. Nə tikdiniz? Uşaq papa. Uşaq köpə papa. Tikə bildinizmi? Bəli. Ən yaxşı kim tikmişdi? Mən kim bəyənmişdən? Vəssalam. Qızlar da eləmişdi, amma ən incə... Amma ən yaxşı nəzrini eləmişdi, düzdür mü? Hə.
Samavarı kim birinci kaynattı? Nezrin. Aferin Nezrin. Bunda da gecikdiniz. Mətbəxinizə gəlik. Qızlar, mətbəxiniz çox yaxşı idi. Çox xoşuma gəldi. Üçünüzdə də çox gözəl. Hər şey yerində, dadı, duzu. Mən heç gözləməzdim düzü. Çox yaxşı idi. Bəyəndim. Üçünüzün də yeməyini bəyəndim. Həmişə belə pişirin də. Nə olubdu? Deməli, İbrahim yaxşı anladı. Deməli, pişirə bilərsiniz də. Bacararsınız. Amma eləmirsiniz. Bu qədər. Sizin bugünkü gördüyünüz iş bu qədər. Bugün yaylıq. Nəzrinə çatacaq. Buyur. Təbrik edirəm Nəzrin. Digər günlərə baxmayaraq nisbətən bu gün çox əziyyət çəkdim və əziyyətimin bəhrəsini də gördüm. Və ümid edirəm, axıra qədər belə davam edərəm. Nuray əvvəlcə çox mənəm-mənəmdən gəldi, mən belə edərəm, mən elə edərəm. Nuray canım, heç bir şey edə bilmirsən. Ümumiyyətlə, Nurayın bu həftəki işləri çox zəif oldu. Ümid edirəm, axıra qədər belə olar. Gələn həftədə Nurayı çıxardarıq və bu gün bir daha əmin oldum ki, mən özümə rəqibi və finala səadətlə getmək istəyirəm və ümid edirəm, belə də olacaq. Bugünkü bu qədər. Vəssalam. Ona görə də Nəzrin də götürdü. Qiymətini aldı Səkinə kimin? Səkinə kimi, bilmirəm, eləyə bilmirəm və getdi çıxdı finala və cehizi də, mebeli də o apardı. Bizim üçün fərqi yoxdur. Əlbəttə. Kim yaxşı eləyəcək, o da finala gedəcək. Vəssalam. Hansı ayda qatılmışdın? Apreldə. Apreldə. Çox zəif idin. Çox zəif idin. Dedi ki, bu dəfə belə tam fərqli olmadı. Elə bir böyümü səni. Amma Nuray da elə bir geri qalıbdı. Nuray keçən dəfə yaxşı idi. Bu həftəyə görə, hə. Amma gələn həftədən yox. Deyir tam ki, fərqli olacaq hər şey. Ki, hə, üçlük. Yəni, artıq bugündən yarım final başladı. Əslində, bugün bir qızımız yarışı tərk etməlidir. Alina qabaqladı hamımızı. Alinanı da buradan salamlayırıq. Yəqin artıq çatıb evə, Türkiyədən bizi izləyir. Darıxdı və. Qaziantepə salamlar. Qızlar, çox sağ olun. Bir daha təşəkkür edirəm bu şəraiti yaratdığına görə. Xan qızının rəhbərliyinə Çobanzadə 5 ünvanında yerləşir bu gözəl məkan. 2 gün istirahətdəsiniz. Yaxşı dincəlin qızlar, çünki bazar ertəsindən yarım finalda sizi çox çətin işlər gözləyir. Deyəcəksiniz ki, ötən həftəyə şükür. Bəli, şükür edin hər bir şeyə görə. Şükür edin nə tapırıqsa ona görə. Şükür edin ki, bu cür gözəl məmləkətdə yaşayırıq. Özünüzə yaxşı baxın, azad Azərbaycanın gözəl insanları. Bazar ertəsi elə eyni vaxtda beş gəlinə baxmağı unutmayın. İndi hamılıqla kameraya əl edək.